Asan vizanın verilməsi iki qaydada həyata keçirilir. Birincisi onlayn müraciət, ikincisi isə hava limanlarında yerləşdirilən terminallar vasitəsilə. Fəaliyyət göstərdiyi bir il ərzində Azərbaycana səyahət üçün müraciət edən 1.222.000-dən çox əcnəbiyə asan viza verilib. Onların da 376 min nəfərdən çoxu elə ölkəyə gələr-gəlməz, hava limanlarındaca vizalarını əldə ediblər. Daha öncə 3-4 dəfə daha gəlmişdim. Bu uygulamayla daha hızlı və daha kolay bir şəkildə ülkənizə giriş yapabilmək güzel. Bu daha hızlı, daha iyi, daha iyi olmuş. Çok kısa bir zamanda, 1-2 dakika içinde hallettim vizemi. 9 dildə xidmət göstərən terminallarda asan viza almaq üçün sadəcə müraciət edənin pasportunun şəkilli hissəsi oxucuya yerləşdirilməli və müəyyən olunan məbləğ ödənilməlidir. Təbii ki, viza verilməsi qaydalarının bu cür asanlaşdırılması ölkəyə gələn turist sayına da müsbət təsir göstərib. Çox az bir ölkədə belə bir yanaşma vardır və Azərbaycan dövləti də bu addımı atmaqla Azərbaycana gələn turistlərin artımında da böyük təsir göstərib. Mən deyim ki, təqribən 80% ölkəmizə gələn insanlar ilk dəfə gələn insanlardır. Bu da onu göstərir ki, Azərbaycana maraq kifayət qədər artıb və Azərbaycanda qalan insanların artıq müddəti 6 gündən çoxalıbdır. Asan viza sistemində Avroliqa finalı ilə əlaqədar ölkəyə gələcək turistlər üçün yenilik edilib. Qaydalara görə asan viza sistemindən 15 ölkə istifadə edə bilər. Lakin sırf bu oyuna görə məhdudiyyət müvəqqəti olaraq aradan qaldırılıb və istənilən ölkənin vətəndaşı bu ərəfədə asan viza əldə edə bilər. Terminalda azarkeşlər üçün xüsusi bölmə də yaradılıb. Bütün bunlar gördüyünüz kimi viza məlumatı, məlumat yoxlanış ödəniş, hamısı təqribən 2 dəqiqə vaxt çəkirdi. Sırf Avroliqa ilə bağlı olaraq, final oyunu ilə bağlı olaraq 29 mayda keçiriləcək. Bu proses biraz da sürətləndirilib, 4 dəfəyə yaxın vaxt azaldı. Yəni 2 dəqiqədən 30 saniyə indirilib. Sənəd oxudulur, daha sonra ölkəni seçib, özümüz seçim, Yaponiya seçsək, ödəniş et vurduğumuz zaman artıq viza hazırdır. Yəni viza bu formada çıxır. Və artıq viza bütün məlumatlar qeyd olunur burada. Final oyunu üçün vizaya müraciət edənlərə isə İngiltərə vətəndaşları liderlik edir. Həmçinin Singapurdan, Amerika Birləşmiş Ştatlarından, Yeni Zelandiyadan da kifayət qədər azarkeşin Bakıya gəlməsi gözlənilir. Bir sözlə, mayın 29-u Bakı Olimpiya Stadionu fərqli millətlərin nümayəndələrinin cəm olacağı məkana çevriləcək. Sabir Bilalov, Rizvan Əkbərli, ARD Xəbər.